Salam, xəbərlərə baxırsınız. Paşinyanın sayəsində Ermənistan Qərbi Azərbaycana çevriləcək. Bu sözləri Siyasi İqtisadiyyat Araşdırmalar İnstitutunun rəhbəri Andranik Tevanyan deyib. Paşinyanın sayəsində nəinki Qarabağ Azərbaycanın tərkibinə qatılacaq, həm də Ermənistan Qərbi Azərbaycana çevriləcək. Bu barədə Siyasi İqtisadiyyat Araşdırmalar İnstitutunun rəhbəri Andranik Tevanyan öz Facebook səhifəsində yazıb. Onun fikrincə, əmlakın məhkəmə qərarı olmadan müsadirə olunması ehtimalı ölkədən kapitalın qaçmasına və günahsızlıq prezumpsiyasının günahkarlıq prezumpsiyası ilə əvəzlənməsinə səbəb olur. Paşinyan xalqdan, dövlətdən oğurlanmış pulun əmlakın məhkəmə qərarı olmadan da müsadirə oluna biləcəyini və bunun Avropa Məhkəməsinin insan haqları barədə qərarını pozmadığını bildirib. Bu, əslində istənilən şəxsin yeni hakimiyyət tərəfindən iqtisadi və siyasi təzyiqlərə məruz qalması deməkdir. Həm də bu halda ölkə investisiyası mühiti məhv olacaq. Tevanyan Paşinyanın parlamentdəki çıxışını Ermənistan üçün Qarabağ münaqişəsindən də təhlükəli hadisə adlandırıb. Reallıq info saytının redaktoru İkram Rəhimov acılıq aksiyasına başlayıb. Buna səbəb Dövlət Təhlükəsizlik Xidmətinin İkram Rəhimovun səsi olduğu bildirilən audio-video reportajı yayması olub. Reallıq info saytının redaktoru İkram Rəhimov 4-cü gündür ki, Dövlət Təhlükəsizlik Xidmətinin istintaq təcridxanasında acılıq edir. Bu barədə jurnalistin ailəsindən bildiriblər. Dövlət Təhlükəsizlik Xidməti İctimaiyyətlə Əlaqələr Şöbəsinin yerli mediada İkram Rəhimovun səsi olduğu bildirilən və insanlardan pul tələb edildiyi əks olunan audio-video reportaj yayıb. İkram Rəhimov həmin materialda yayılan səsin saxta olduğunu bildirir. DTX İctimaiyyətlə Əlaqələr Şöbəsindən jurnalistin acılıq etməsi və reportajla bağlı münasibət öyrənmək mümkün olmayıb. İkram Rəhimov 2018-ci il oktyabrın 26-sında Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılıb. Səbail rayon məhkəməsi jurnalist barədə həbs qətimkan tədbiri seçib. O, həbsindən öncə Azərbaycan prezidentinin köməkçisi Əli Həsənovu tənqid etdiyinə görə izləndiyini bildirib. Azərbaycanda siyasi məhbusların azadlığı uğrunda ittifaq İkram Rəhimovu siyasi məhbus kimi tanıyıb. Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva oğlu ilə küçədə qalan xəstə ana haqqında göstəriş verib. Azərbaycan Respublikasının 1-ci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva kimsəsiz Bərdə rayonunda az yaşlı oğlu ilə birgə çətin şəraitdə yaşayan hepatit B və onkoloji xəstəliklərdən əziyyət çəkən Nazilə Musayevanın müalicəsi üzrə müvafiq tapşırıq verib. Hazırda Bakıda xəstəxanaya yerləşdirilən Nazilə Musayevanın əməliyyatı və gələcək müalicəsi ilə bağlı bütün xərclər Heydər Əliyev Fondu tərəfindən təmin olunacaq. Eyni zamanda Nazilə Musayevanın müalicəsi başa çatdıqdan sonra sosial təminatın həll olunması üzrə də müvafiq tapşırıq verilib. Belə ki, Nazilə Musayevanın əlilliyinin qiymətləndirilməsi aparılacaq. Əlillik qrupu təyin olunduqdan sonra ona əlilliyə görə aylıq pensiya və ya sosial müavinət ödənişinə başlanılacaq. Öz istəyinə uyğun olaraq, məşğulluğunun təminatı üçün də müvafiq tədbirlər görüləcək. 16-17 fevral tarixlərində Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyi rəhbərləri Elmar Məmmədiyarovla Zöhrəb Naçakanyanın görüşü gözlənilir. 16-17 fevral tarixlərində Münhen Təhlükəsizlik Konferansında Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyi rəhbərləri Elmar Məmmədiyarovla Zöhrəb Naçakanyanın görüşü gözlənilir. Bu barədə Qrapark qəzeti yazıb. Nəşr qeyd edir ki, Xarici İşlər Nazirlərinin görüşündən sonra ABŞ-da Azərbaycan Prezidenti İlham Əliyevlə Erməni Başnazir Nikol Paşinyanın görüşünün olacağı da ehtimal olunur. Paşinyanın mətbuat katibi Vladimir Karapetyan isə bu barədə hər hansı informasiyaya malik olmadığını bəyan edib. Qeyd edək ki, Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bir neçə gün öncə Nazir Sergey Lavrovun Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyi rəhbərləri ilə Münhen Təhlükəsizlik Konferansı çərçivəsində hələ ki, hər hansı görüşünün nəzərdə tutulmadığını bildirib. Fəaliyyətini dayandırmış APA Holdingin rəhbəri Vüsarə Mahir qızının yaxın günlərdə yeni informasiya agentliyi yaradacağı barədə məlumat yayılıb. Məlumata əsasən artıq yeni domen də qeydiyyatdan keçirilib. Fəaliyyətini dayandırmış APA Holdingin rəhbəri Vüsarə Mahir qızının yaxın günlərdə yeni informasiya agentliyi yaradacağı barədə məlumat yayılıb. Məlumata görə, ona.az domeni ilə fəaliyyət göstərəcək yeni informasiya agentliyinin işçi heyəti əsasən APA Holdingin keçmiş kollektivi əsasında qurulacaq. Yeni domen APA Holdingin keçmiş işçisi Zaur Xəlilovun adına artıq qeydiyyatdan keçib. Holdingin sabiq işçilərindən biri açıqlamasında yeni informasiya agentliyinin açılmaqda olduğunu və
artıq onlara işə çıxmaları ilə bağlı tapşırıq gəldiyini təsdiqləyib. Amma Vüsalə Mahir qızı açıqlamasında xəbərin doğru olmadığını söyləyib. O, APA Holding-in fəaliyyətini bərpa edəcəyi barədə xəbərin səhv olduğunu deyib. Hazırda bizim fəaliyyətimiz var, ancaq bu media sahəsində deyil. APA Holding-in bərpa olunacağı barədə xəbərlər səhvdir, deyə Vüsalə Mahir qızı bildirib. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.